Ötən 19-20 aylıq bir dövrdə 100 minin artıq fərdi şəxs üzrə 193 min müxtəlif dəstək xidməti göstərilib. Bunu Reala müsahibəsində Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev dedi. Bildirdi ki, dəstək xidmətlərinin miqyası ildən-ilə artır və bu istiqamətdə işlərin intensiv olaraq aparılması davam edir. 193 min dəstək xidməti əlbəttə ki, bunu ötən dövrə bölsək nə qədər böyük həcmdə görülən iş deməkdir və əksər nazirlik əməkdaşları digər dövlət qurumları ilə birlikdə bir çox hallarda, mütləq əksəriyyət hallarda proaktiv addımlar attılar. Bu dəstək tədbirlərinin əlbəttə ən geniş segmenti sosial ödənişlərdir. Bu dövr ərzində artıq 94 min insanımıza 105 min xidmət göstərilibdir. Bu xidmətlər nə deməkdir? Bu hər bir vətəndaşa, hər bir 94 min vətəndaşın hər birinə müxtəlif növ sosial ödənişlərin təyinatı deməkdir. Onların müavinat, pensiya, Azərbaycan Respublikası Prezidenti təqaüdlərinin təyinatı deməkdir və bu təyinatların da mütləq əksəriyyəti proaktiv həyata keçirdi. Yəni onlar hər hansı bir sənəd toplamadılar, hər hansı bir qapıya getmədilər. Onların statusu, hüququ bəlli edilən kimi onların müvafiq təyinatları həyata keçirildi. Sahil Babayev göstərilən xidmətlər çərçivəsində ödənişlərin məbləğinin artırılmasına xüsusi önəm kəsb etdiyini vurğuladı. Cənab Prezident müharibədən həmin sonra 21-ci ilin əvvəllərində Azərbaycan Respublikası Prezidentinin təqaüdlərini bu kateqoriyada olan insanlarla bağlı təqribən 60% artırıldı. Və ötən ilin sonu imzalanmış fərman sərəncamlarla bu ilin yanvarın birindən də müharibə əlillərinə, şəhid ailələrinə və digər bu kateqoriyada olan həssas təbəqədən olan insanlarımıza ödənilən müavinətlərin bu dəfə məbləği orta faizdə 60% artırıldı. Yəni bu təkcə təyinat deyildi, həm də məbləğlər ciddi şəkildə artırıldı və bugün biz müqayisə etsək şəhid ailələrinin, müharibə veteranlarının belə aldığı vəsaitlərin cəmi 3 il öncə ilə müqayisəsinə görəcəyik ki, bir sıra hallarda 2-3 dəfəyə yaxın artımlar var. Və əlbəttə ki, dövlət öz vacib sosial islahatı olaraq bu kateqoriyadan olan insanlara dəstəyin daimi olaraq genişləndirilməsini hədəf qoydu. Mənzil təminatı məsələsinə gəlincə isə nazir əlavə etdi ki, sizlərin şahidli etdiyiniz çoxsaylı yaşayış komplekslərinin açılışları həyata keçirildi. Ölkə başçımız demək olar ki, bütün yaşayış komplekslərinin açılışlarında özü şəxsən iştirak elədi, şəhid ailələrimizlə, müharibə əlillərlə görüşdü və ötən dövr ərzində 3600 mənzil bu kateqoriyada olan insanlarımıza təqdim edildi. Həqiqətən də ölkə başçımız müşavirədə vurğuladı, dünyada çox nadir hansısa bir ölkə tapmaq olar ki, o ölkədə şəhid ailələrinə, müharibə ailələrinə dövlət tərəfindən mənzil, avtomobil təqdim edilir. Azərbaycan burada unikal bir təcrübə ortaya qoydu və qısa bir müddət ərzində 3600 mənzil bu kateqoriyada olan insanlarımıza təqdim edildi. Ümumilikdə 12500-dən artıq mənzilin deyək ki, bu insanlara təqdim olunubdur. Və bu çox böyük proqramdır, çox əhatəli proqramdır və 12500 ailənin həyatının, şəraitinin, güzaranının tam şəkildə təşkil olunması deməkdir. Bu üçün proqramımız müşahidən 1500-dən artıq mənzilin və fərdlərin təqdim edilməsidir. Və biz düşünürük ki, artıq nəzərə alaraq ki, 600 mənzil təqdim olunubdur cari ilin birinci yarısında. Avqust-sentyabr aylarında daha 500 mənzil və fərdi evin təqdimatını biz planlaşdırırıq və ardınca da ilin sonuna qədər proqramı uğurla icra etməyi düşünürük. Nazir Qarabağ əhalilərinə göstərilən qayğı çərçivəsində ilin sonuna dək avtomobillərin də verilməsinin davam edəcəyini xüsusi vurğuladı.